Salam, Kanal 3-ün gündəlik xəbərlərini izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq. Nida üzvünün Karsa salındığı deyilir. Müsavat partiyasının fəalı saxlanılıb. Zamirə Hacıyevanın milyonları kimə qalacaq? Zamirə Hacıyevanın milyonları kimə qalacaq? Azərbaycan Beynəlxalq Bankının idarə heyətinin keçmiş sədri Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyevanın Londonda xərclədiyi vəsait Azərbaycana qaytarıla bilər. Böyük Britaniya Milli Kriminal Agentliyinin İqtisadi Cinayətkarlıqla Mübarizə Bölməsinin rəhbəri Donald Tunun sözlərinə görə, Böyük Britaniya Ali Məhkəməsi Zamirə Hacıyevanın qanunsuz vasitələrdən istifadə etdiyini müəyyənləşdirərsə, ondan alınaraq müsadirə olunmuş bütün əmlak və pul ölkəsinə qaytarılacaq. Xatırladaq ki, Böyük Britaniya kütləvi informasiya vasitələrinin daha əvvəl bildirdiyi kimi, Azərbaycan Beynəlxalq Bankının idarə heyətinin 15 il müddətinə azadlıqdan məhrum olunmuş keçmiş sədri Cahangir Hacıyevanın həyat yoldaşı Zamirə Hacıyeva Böyük Britaniyada aktivlərinin mənşəyinin təmizliyinin sübut edilməməsi səbəbindən aktivləri dondurulmuş ilk şəxs olub. Böyük Britaniyada 2017-ci ildə qəbul edilmiş kriminal müəyyənləşdirmə haqqında qanuna əsasən Britaniya hökuməti var dövlətin aydın olmayan mənşəyi haqqında sorğu göndərmək hüququna malikdir. 50 min funt sterlinqdən artıq gəlir əldə edilməsinə dair aydın izahın olmaması isə aktivlərin dondurulmasına səbəb ola bilər. Mövzunu davam etdirir. Rutgers Universitetinin professoru, iqtisadçı alim Quba İbadoğlu Facebook sosial şəbəkəsində bir yazı ilə çıxış edib. İbadoğlu son günlər müzakirələrə səbəb olan Azərbaycan Beynəlxalq Bankının idarə heyətinin keçmiş sədri Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyevanın Londonda xərclədiyi vəsait ilə bağlı təhlil aparıb. Qlamurlaşmış Azərbaycan məmurları və ya Zamirə Hacıyevanın gündəlik xərcləmələri son 10 ilin hər saatında 1126 manat olub. Məmur xanımının orta hesabla 1 saatdə xərclədiyini Azərbaycan müəllimi 4 ayda, həkimi isə 6 ayda qazanır. Qlamur dəbdəbə, cah-cəlal, cazibə mənasında işlədilir. Belə yaşayışla adətən şov biznesin məşhurları tərənnüm olunur və lovğalanırlar. Bu təbəqəyə Ərəb şahzadələrindən sonra Azərbaycan məmurlarının ayrı üzvləri də əlavə olunub. 14 saylı cəza çəkmə müəssisəsində saxlanılan Nida Vətəndaş Hərəkatının üzvü Elciz Qəhrəmanın Karsa salındığı deyilir. Bu barədə Nidanın koordinatoru Samir Əsədli məlumat verib. Onun sözlərinə görə Elciz Qəhrəmana qarşı fiziki təzyiqlər olur. Samir Əsədli bildirib ki, Namiq Qocayevin 14 saylı cəza çəkmə müəssisəsinə rəis təyin olunmasından sonra bu problemlər yaranıb. Müəssisəyə Namiq Qocayev yeni rəis təyin olunub və gəldiyi gündən bloger Mehman Hüseynov və siyasi fəal İlgiz Qəhrəmana qarşı köpürdlük edir. Onların telefon danışıqlarına məhdudiyyət qoyulub. İlgiz Qəhrəman 2016-cı il avqustun 12-sində saxlanılıb və həmin gün onun barəsində Cinayət Məcəlləsinin 234.4.3 küllü miqdarda narkotik maddənin qanunsuz dövriyyəsi maddəsi ilə həbs qəti imkan tədbiri seçilib. O, 2017-ci il yanvarın 16-sında 5 il 5 ay müddətinə azadlıqdan məhrum edilib. Mehman Hüseynov isə 2017-ci il martın 3-də Suraxanı rayon məhkəməsinin hökmü ilə 2 il azadlıqdan məhrum edilib. Elcizin durumu ilə bağlı kanunçu açıqlama verən atası Cəmal Qəhrəmanlı bildirib ki, cəza çəkmə müəssisəsinə yeni rəis gələndən Elciz Qəhrəmanlı və bloger Mehman Hüseynova qarşı problemlər yaradılır. Mayxan, təzə rəis gəlir, dəyişiklər rəisi. Rəis gəlir, ondan sonra da kirimir, küçük bularla, mehmanla bununla. Yəni, xüsusi, özəl bir səbəbi var, yoxsa sadəcə olaraq? Sadəcə olaraq, heç nə yoxdur ortada, heç nə. Axırıncı dəfə nə vaxt görüşmüsünüz, danışmısınız elə sizlə? Oxadmaydı nə? Nədənsə narazılığı, şikayəti var elə? Yox, çox bəyədi ki, deyir ki, gün verib şıx vermir də. Deyir, təzə gəlib də özünü göstərir, nə bilim, nə var, nəyini, bax, belə-belə. Biz də yerlərindən çıxartmışdılar bunları, təzədən yerlərinə qaytarışdılar, nə bilim, nəyini, bax, belə-belə. Elə işbirən bizlə yola getmir. Həm də mediada belə bir xəbər yayılıb ki, telefon danışıqlarına falan məhdudiyyət qoyulubdur, imkan vermir ailələrlə görüşsünlər. Elə bir şey də oldu, arada nə qədər danışmadılar. Müsavat Partiyasının Suraxanı rayon təşkilatının fəalı Azad Həsənov oktyabrın 11-də saxlanılıb. O, oktyabrın 10-da ağır xəstə olan atasına baş çəkmək üçün Vinusdan Bakıya gəlib. Bu barədə Müsavat Partiyasının mətbuat xidməti məlumat yayıb.
Azad Həsənovun hazırda Vilnusda olan həyat yoldaşı Təranə Həsənova bildirib ki, o, Bakı hava limanında problemlə üzləşməsə də sonradan həbs edilib. Azada Bakıdan dedilər ki, atan can verir. O, təcili bilet aldı və oktyabrın 10-da saat 3-də Bakıya çatdı. Problemsiz sərhədi keçib, günortaya qədər atası ilə bir yerdə olub, sonra məscidə gedib namaz qılmağa. Orada 662 nömrəli qara Hyundai maşından düşən mülki geyimli şəxslər onun qollarını vurub maşına oturdublar. Qardaşı kömək etmək istəyəndə onun sinəsindən təlib deyiblər ki, polislənik, deyə Təranə Həsənova bildirib. Müsavat Partiyasının mətbuat xidmətinin rəhbəri Mustafa Hacıbəyli qanunçı açıqlamasında Azad Həsənov haqqında heç bir məlumatın verilmədiyini deyib. Bu, həqiqətən həyəcan doğuran bir məsələdir. Azad Həsənov oktyabrın 11-də Bakıya gəlib, gecə saatlarında, yəni 10-dan 11-də keçən gecə. Onun atası çox ağır vəziyyətdədir, ölüm ayağındadır. Bu ilə bağlı ailə üzvləri ona məlumat veriblər. O da dərhal Bakıya gəlib, atasını baş çəkmək üçün. Deməli, aeroportda ona işlədir, yıplar, saxlamayıplar, heç bir problemsiz o adam hava limanından Bakıda. Evə gedib, gün ortaya qədər də atası ilə bir yerdə olub. Gün orta namaza gedərkən Suraxarı rayonunda yaşadığı Hırsan qəsəbəsində mülkü geyimli şəxslər tərəfindən saxlanılıb. O saxlanılan vaxt yanında qardaşı olur. Saxlanılan şəxslər özlərinin polis olduğunu bildiriblər. Amma çox dəhşətli bir haldır ki, bir sus qadarın artıq keçibdir. Hələ indiyə qədər də onun harada saxlandığı barədə məlumat verilmir. Vəkil Osman Kazımov bir sıra instansiyalara müraciət edib. Amma nə Suraxanı polisi, nə Xəzər rayon polisi, nə baş mütəşəkkil cinayətkarlara qarşı mübarizə edələsi, nə baş prokurorluq. Yəni, heç birisi onun harada olduğu barədə məlumat vermirlər. Ambulson aparatına da müraciət olmuşdur. Oradan da hələ indiyə qədər müraciətə cavab verilməyib və onun harada olduğu barədə bizim sorğularımız cavablandırılmayıb. Deməli, Azad Həsənov 2003-cü ildə Müsavat Partiyasının üzvüdür. O, 1984-cü ildə anadan olub, 2003-cü ildə Müsavat Partiyasının üzvüdür. 2010-cu ildə seçkilərimdə Arif Hacılının Suraxanı seçki dairəsindən namizətliyi deputatlığa irəli sürülən vaxt onun seçki qərargahının üzvü olub, belə fəal müxalifətçi olubdur. Dəfələrlə mitinglərdə iştirak edib, bəzi mitinglərdə həbs olunub və 2014-cü ildən o Litvada siyasi mühacirətdədir, yəni mühacirətə gedib və Litvada siyasi sığınacaq alıb ailəsi ilə birlikdə Litvada yaşayıb. Çox dəhşətli bir haldır ki, insan atasının ağır durumunda onu görmək üçün Azərbaycana gəldiyi halda o həbs edilir. Ona qarşı hər hansı bir cinayət işi yox idi, ona qarşı hər hansı bir axtarış elan olunmamışdı. Əgər cinayətçi olsaydı, axtarış elan olsaydı, onu elə Bakı hava limanında saxlayardılar. Amma o hava limanında saxlanmasa da evinə gedib çatandan bir neçə saat sonra görünür kiminsə məlumat verməyi sayəsində onu tutub aparıblar. Yəni bu qanunsuz, əsasız və hakimiyyətin müxalifətə qarşı amansız münasibətinin nəticəsində baş verən bir hadisədir. Bugün olan xəbərlərimiz bu qədər. Sabah yenidən görüşmək ümidi ilə salamat qalın.